Qərbin Vətən müharibəsindən sonra Azərbaycana qarşı genişlənən təzyiq kampaniyası bu dəfə Avropa Şurası Parlament Assambleyasının Azərbaycan nümayəndə heyətinin etimadnaməsini təsdiqləməməsi və səsvermə hüququnu bloklaması ilə davam edib. Əsas səbəb kimi isə Azərbaycanın 2023-cü ildə Laçın yoluna səfərə və Qarabağdakı vəziyyəti müşahidə etməyə, həmçinin qurumu növbədənkənar prezident seçkilərini müşahidə etməyə dəvət etməməsi göstərilib. Halbuki sadalanan bütün arqumentlər Azərbaycanın daxili işinə müdaxilə olduğu üçün əsassız və etibarsızdır. Sözügedən beynəlxalq təşkilatın özünə də məlumdur ki, beynəlxalq hüquqa görə dövlətlərin daxili işinə müdaxilə yol verilməzdir və beynəlxalq paktlar yalnız yerli qanunlarla uzlaşdırıldığı halda əhəmiyyət daşıyır. Artıq yeni bir siyasi reallıqlar ortaya çıxıb, yeni nizam formalaşır və Azərbaycan müstəqil siyasət apararaq Avropa Şurasının diktəsi ilə hərəkət edən bir dövlət deyil. Bu günləri Azərbaycan güclü dövlətdir, ərazi bütövlüyünü, suverenliyini bərpa edib, Ermənistanla müəyyən məsələləri ikili danışıqlar çərçivəsində həll etmək iqtidarına da malikdir. Və düşünürəm ki, Avropa Şurasının bu kimi siyasəti təbii ki, özünün Cənubi Qafqaz siyasətində ciddi şəkildə suallar yaradacaq. Avropa Şurası Parlament Assambleyası insan hüquqları və humanizm dəyərlərinə bu qədər həssasdırsa, Azərbaycan torpaqları işğala məruz qalanda, 1 milyon vətəndaşlarımız məcburi köçkün düşəndə, 4 min soydaşımızın taleyi naməlum qalanda, təbii sərvətlərimiz, milli, dini, mədəni abidələrimiz istismar edilib viran qoyulanda niyə susurdu? Deməli, qərb üçün mənəvi dəyərlər yalnız şəxsi maraqlar çərçivəsində əhəmiyyət daşıyır. Əks halda öz mahiyyətini itirir. Azərbaycan dövləti bütün beynəlxalq qurumların etməli olduğu işi öz gücü hesabına, öz hərbi qüdrəti, qətiyyəti hesabına gördü və öz ərazi bütövlüyümüzü biz bərpa etdik. Və bundan sonra da Azərbaycana qarşı bu qisasçılıq məqsədi daşıyan kampaniya aparılır. Bütün bunlar eyni zamanda Cənubi Qafqazda sülhə və təhlükəsizliyə çox ciddi zərbə vuran amillərdən biridir. Bugün Avropa Şurası Parlament Assambleyasının vermiş olduğu bu qərar əlbəttə ki, Azərbaycanın bu qurumla gələcək münasibətlərinə ciddi zərbə vuracaq və Azərbaycan haqlı olaraq öz qətiyyətli mövqeyini ortaya qoyacaq. Təbiidir ki, şübhəsiz biz yaxın günlərdə bunun şahidi ola bilərik ki, Azərbaycan dövləti Avropa Şurası Parlament Assambleyası ilə öz münasibətlərini dayandıra bilər və hətta bu quruma üzvlük sual altına düşə bilər. Azərbaycan müstəqilliyini bərpa eləyəndən sonra davamlı olaraq bu cür ikili standartlara məruz qalıb. Lakin heç bir təzyiq və ayrı seçkilik Azərbaycanı haqlı mövqeyindən döndərə bilməyib. Elə bundan sonra da döndərə bilməyəcək.